dedim haqqında çox danışa bilərəm. Çünki o mənim ən azı 8-9 kitabımın qəhrəmanıdır. Yazılı birin yüzlüyəm. Millət vəkili Razim Nurullayevin nümayəndəsiyəm. Gücüm çatdığı qədər bütün bölgələrimizdə ilimdən, döyüşündən, şəhid olma tarixindən asılı olmayaraq çalışmışam ki, şəhidlərimiz haqqında yazım. Ailələrini ziyarət edib, az da olsa onlara təsəlli olum. Onları tanımayanlara da tanıtmağa çalışmışam. Bölgələrdə, məktəblərdə tədbirlər keçiriləndə bu şagirdlərin şəhidləri bax belə qürurla yad etdiyini görəndə müəllimlərin şəhidlərin unutulmaması üçün əllərindən gələni etdiyini görəndə anlaram ki, mən tək deyiləm bu yolda. Qəlbimə qürur doldu. Qəhrəmanlarımıza təşəkkür edirəm, çünki onların sayəsində elə gözəl insanlar tanımışam ki, təkcə mən deyil, şəhid ailələri də. O bir cümlə var, deyirlər ki, şəhid atası, anası bir övlad itirib, yenində minlərlə övlad qazanıb. Əslində bu doğrudur. O övladı əvəz edə bilməsək də, o şəhidlər bizə elə ailələr tanıtdıcaq. O analar, o atalar, o bacılar, o qardaşlar elə gözəl insanlar tanıdılar ki, bəlkə də başqa vaxt olsa yolları kəsişməzdi. Bəlkə də başqa vaxt olsa heç zaman bilməzdilər ki, məsələn, biz nə bilərik ki, Sumqayıtda oturduğumuz halda Axsuda bax belə gözəl insanlar var. Ya da Axsuda oturanlar nə bilərdilər ki, Sumqayıtda belə zövqət zamanımız var, elə bir anamız belə bir oğlu böyüdür vətənə. Bizi bir-birimizlə tanış edən, bizi bir-birimizlə rastlaşdıran bizim igidlərimiz oldu, bizim qəhrəmanlarımız oldu. Biz onlara çox şey borçluyuq, aldığımız nəfəsi borçluyuq. Bugün azaddırsa ölkəmiz, azaddırsa Qarabağımız, Şuşada bitən o xarın bir-birdən tutmuş, hər nəfəsi şəhidlərimizə borçluyuq. Ona görə unutmağa heç birimizin haqqı yoxdur. Unutmamalıyıq. Unutdurmamalıyıq. Bugün biz müharibəni görmüş qaldıq. Bugün biz varıq, biz yaşadırıq o şəhidləri. Bəs bizdən sonra? Bax, bizdən sonra misiya düşür şagirdlərimizin boynuna. Yetişən o balacaların boynuna. Onlar da öz övladlarına, öz gördükləri bu vətənpərvərliyi aşısalar, tarix keçsə də, illər keçsə də, şəhidlərimiz heç vaxt unutulmayacaq. Mən Hacəddinimin sayəsində daha bir şəhid. Aydın xanımın sayəsində məzarı Axsuda olan daha bir şəhidi tanıdım. Bugün ilk dəfə o şəhidin ailəsi ilə tanış oldum. İlk dəfə bacısı ilə tanış oldum ki, o şəhidimizin bacısı da bu məktəbdə mənimdir. Qəlbində dağ boyda qardaş dərdi daşımasına baxmayaraq, başqa bir şəhidin dərdini də üstünə qoyub, bu qədər insanın qarşısında çıxış eləməyə çalışır. Özünü hisslərini cinallı tədbiri aparmağa çalışır. Bir şəhid bacısına o kürsüdə dayanmaq və şəhid haqqında danışmaq nə qədər çətindir, ancaq onu yaşayan bilər məncə. Mən Cəbrayılı tanımadan, ailəsini tanımadan, üzünü görmədən, haqqında heç bir məlumatı bilmədən, Aycun xanımın dediklərindən. Ona bir şey yazdım. Aycun xanım Cəbrayıldan elə sevgi dolu danışdı ki, mən qələmimi onun danışdıqları sevgiyə batırıb yazdım. Onu səsləndirmək istəyirəm sizə. Şəhid Cəbrayıl Xəlilov. Gələk biz unutmayaq tarixi, igidləri. Uzun illər öncə də qoruyublar vətəni. Onlar da canlarından keçib vətən uğrunda qoymayıblar yurduma ayaq basmaq.
bassın düşməni. Həmin qəhrəmanlardan biri də Cəbraildir. Sumqayıtda doğulub, bölmüşdü bu yurtda. Məktəbi bitirəndən sonra da üz tutub xidmətə başlamışdı bizim milli orduda. 96-cı ilin soyuq fevral ayında gəldi şəhid xəbəri. Ağladı el obası. Subay közdü həyatdan, ömrün cavan yaşında evlənmədi. Onun da olmadı bir obası. Aqsuda son mənzilə yola düşən igidin adı mənim xalqıma əbədi yadigardır. Siz qürurla çəkərsiniz adını hər çəkəndə. Deyərsiniz bu ölkədə belə qəhrəman vardır. Deyərsiniz bu ölkədə belə qəhrəman vardır. Yəqin ki, yolumuz bir daha düşəcək. İnşallah. Allah da razı olsun. Təşəkkür edirəm. Əgər icazə versəydiniz, qısa bir çıxışda tacə deməkmək yəni. Buyurun. İndi deyəcəklərimi heç yerdə yazmamışam. Bəda, bu gün gəlib qəlbimdən. Bu gördüyüm sevgidən. Fevral ayı. Qışın soyuğu, çılğını, qarı. Məni üşüdən fevral ay deyil. Məni üşüdən qəlbimin qubarı. İllər əvvəl fevralın 23-də mənim sinif yoldaşımı qardaşını almışdı müharibə. Biz onda uşaq idik. Biz onda daddıq şəhid xəbərini, şəhid faciəsini. Biz onda bildik ki, yolda şəhid gəlir sözünə deməkdir. İllər əvvəl fevral ayı torpağa qar yağmadı. Yağan qar da, yağış da, boran da, qış da qəlbimizə yaxdı. Biz ilk dəfə yoxluğun nə demək olduğunu onda anladıq. Onda bildik. Biz onda uşaqdır. Bilməzdim ki, eyni taleyi mənim də bəxtimə yazdım. Bilməzdim ki, illər sonra gözümün nurunu, bir əziyyətlə böyüdüyüm balamı, oğlumu, o amansız əcəl, o vaxtsız müharibə alıb aparar məndən. İllər sonra yenə fevral ayı, yenə qar, yenə yağış, yenə boran. Yenə parçalandı qəlbimiz. Bu dəfə mən ayrı düşdüm oğluna. Bu dəfə şəhid verən mən oldum. Bu dəfə təsəlli olduğum sinif yoldaşım səsi titrəyə titrəyə mənə təsəlli olmağa çalışdı. O, şəhid bacısı idi. Mən isə şəhid anası. Bu dəfə hər ikimizin bir dərdi vardı. İkimizi bağlayan bir ad vardı. Şəhid ailəsi. Bu dəfə hər ikimiz şəhid ailəsi idik. Mən oğlumu itirdim. O da qardaşım. Ağırdı yolluğuna dayanmaq, əzabını daşımaq, göz yaşı ilə yaşamaq da ağırdı. Amma ürəyimin bir tərəfində qürur var. Biz qəhrəman böyüdük.
sevincinin zəfər nəğməsinə döndü. İllər əvvəl itirdiyimiz Qarabağı qaytarıb bizə verib getdi. O torpaqda şəhid olan qəhrəmanların əsasını alıb getdi. Bugün biz zəfər qazanmışıqsa, bugün biz qələbəni qeyd ediriksə, bax, o torpaqda canlarından keçən Cəbrayılların, tacədənlərin sayəsindədir. Hər nə qədər çətin olsa da, ürəyim hər nə qədər əzab çəksə də, yaralarımız ömür boyu sağalmasa da, bizi ayaqda saxlayan, bizi yaşadan, övladlarımızın bizə miras qoyub getdiyi şərəfli adıdır. Onların unudulmamasıdır. Bugün qapımızı onlar sayəsində açan, üzünü görmədiyimiz, adını eşitmədiyimiz o insanların bizə olan mənəvi dayağıdır. Mən sizə təşəkkür edirəm. Çox sağ olun ki, siz şəhid ailələrini ayaq üstə saxlamağı bacarırsınız. Bugün tədbirinizdə Tacəddinimizin anası iştirak edir. Onunla birlikdə gəlmişik. Amma yol yoldaşı olsaq da, bugün mən ona təqdim edəcəyim nə jurnalı görməyi, nə kitabı görməyi. Mən əslində bu jurnalımızın da, kitabımızın da təqdimatını Tacəddinimizin da olduğu bölgədə Sumqayıtda keçirmək planlaşdırırdım. Amma qismət bu günəymiş. Aygün xanımı yanıma dəvət edirəm. Onun hədiyələrini təqdim edirəm. Tacəddinimizin yer aldığı uğur yolu, elə çıxdığı yolda uğurlu idi. Jurnalını təqdim edeyim Aygün xanıma. Həm ərəbcə, həm də Azərbaycan dilində məşhur olunur. Bu, o deməkdir ki, bizim qəhrəmanlarımız təkcə öz ölkəmizdə deyil, ölkəmizdən xaricdə də tanınır. Bu, o deməkdir ki, bütün dünya bilir ki, 44 günə tarixdə görülməmiş zəfər qazanan bir ölkəni heç bir düşmən yenə bilməz. Bunu da sizə təqdim edeyim, məktəbimizin direktorunu dəvət edeyim yanıma. Bugün burada gördüyüm mənzərələrə görə, bugün sevgiyə görə, vətənpərvərimizinə görə, bugünkü tədbirə görə sizə təşəkkür edirəm. Sağ olun. Bizim borcumuzdur. Əlimizdən gələndən önce artıq edilməyə çalışmış olur ki, bazardığımız qədəri gələ. Çox ümumiyyətləşəm bir hər şey. Ürəyə uzan qıldım. Dədim, sizinlə çox sağ olun deyiləm həqiqətən də. Sizin gəlmək daha rəncə qatıldığım tədbirinizə daha maraqlı oldu. Çox ümumiyyətləyəm. Bilirəm sizə kollektivim adından, şagirdlərimiz adından yaxşı ki başlıyoruz. Həqiqətən də, yəni bizi qoruşduranlar şükürdür. Sağ olsun şəhidlərimiz və sizin məktəbin kitabxanasına da daha bir kitabını hədiyə eləmək istəyirəm. 44 günün Sumqayıt qəhrəmanları. Bu kitabda Sumqayıtın bütün qəhrəmanları yer almasa da, sizmiş qəhrəmanımız haqqında həm şeirlər, həm hekayələr, həm onların həyatı, avtobioqrafiyası yer alır və düşünürəm ki, bundan sonra tədbirlərimizdə daha şəhidlər haqqında şeir aktarmayacaqsınız. Hər bir şeir əlimizin altında olacaq, yaralanacaqsınız. Şagirdlərimiz, digər şəhidlərimiz də tamamlayacaq, tanıyacaqlar. Köməkdən olsun. İnşallah analarından tanış olasınız. Amin. Həmin kitab.